ben çıkıyorum ha. Sen de taşı bozulaya. Allahsız, Allahsız. Gayretiniz var. Şirkətin rəhbəri gəlibdir. Gələ qoymuşsunuz ora şirkətin rəhbərini. Gəlin götür gəlin bura, gəlin bura. Gəl mənim yerimə üstünə. Gəlsən ki, yalancın bala sözdür. Gəlin bura. Ay gəl. Şirkətin rəhbəri. Ya siz niyə baxın? Bana gör bir insanındır. Gör bir